Hər vaxtınız xeyir. Uzun bir aradan sonram hər birinizi xoş gördük. Bu günləri sizlərlə fərqli, ləzzətli, xırdxırdlı toyuq donuqları hazırladım. Gəlin birlikdə hazırlanmasına baxaq. Toyuğun sinətini xırda-xırda doğrayıram. Soğanı doğrayıram. Yaşıl soğan doğradım. 1 ədəd sarımsaq. Pişmiş 1 ədəd kartof. Həbinin qabına əlavə edirəm üzərinə duz, istiot üyüdülmüş sıxarı əlavə edib xırda tam həl olana qədər doğrayıcam. Krem torbasına əlavə edirəm. Baş hissəsini iri kəsirəm. Yumuru halqalar edirəm. Tam donana qədər dondurucuda gözlədirəm. Sos hazırlayıram yağ, maserela pendiri, sarımsaq suyu, süd, mayonez əlavə edib bişirirəm. Tam qaynarə düşür, qaynayır. Qaynayandan sonram 2-3 dəqiqə təkrar bişirib kənara alıram. Qab Qabala vədi, soyuyana qədər gözlədirəm. 3 ədəd yumurtanı qarışdırıram. Dondurduğum toyuq halqalarını 10 yumurta ən son isə suxarıya batırıram. Duru yağda qızardıram. Süfrəyə veririk. Haqiqətən də dadı fərqlidir. Ləzzətli. Göy soğanın xüsusi bir dadı var. Sizlər də hazırlayın, hazırlayıb də peşman olmarsınız. Ağız dadı ilə noş edin. Bəyəndinizsə bəyən düyməsini basmağı, yaxınlarınızla bölüşməyi, yorumlarınızı yazmağı unutmayın. Resepti isə tam dəqiqliklə videonun alt hissəsində qeyd edirəm. Hələlik